Metastaz nədir? Bu xəstələrə doğru yanaşma. Hansı müalicə imkanları mövcuddur? Yaxşı nəticə daha çox hansı faktorlardan asılıdır? Avropa və Amerika Onkoloqlar Cəmiyyətlərinin üzvü, onkoloq Pərvanə Rüstəmova, xərçəng xəstəliyinin 4-cü mərhələsindən danışacaq. Ətraflı, sağlam, səhətdə. Sağlam səhət izləyirsiniz və qonağımız Avropa və Amerika Onkoloqlar Cəmiyyətlərinin üzvü tibbi onkoloq Pərvanə Rüstəmovadır. Xoş gəlibsiniz, doktor. Təşəkkür və edirəm. Və əgər həkimlə əlaqə saxlamaq istəsəniz, 055-753-3599 nömrəsinə zəng edə bilərsiniz. Doktor, çox maraqlı bir mövzudur. 4-cü mərhələ xərçəng xəstəliyinin müalicə imkanları haqqında danışacaq. Adətən, xərçəng xəstəliyinin 4-cü mərhələsi deyiləndə çox insanlarda bədbinlik yaranır, doktor. Artıq sanki yolun sonuna gəlib çatmış kimi hiss edir insanlar. Əslində nədir? Əslində, mən də o mövzuya ona görə toxunmaq istəyirəm ki, insanlardakı bu şablon fikri qıraq, qismən də olsa insanların ümidlərinə dəstək olaq. Çünki hər hansı bir xərçəngin başlanğıc götürdüyü orqandan daha uzaq bir orqana yayılmasını biz metastaz adlandırırıq. Və metastazı olan xərçəng, metastatik xərçəng adı ilə 4-cü mərhələ kimi qəbul edilir. Və çox uzun illər öncə 4-cü mərhələ olan əksər xəstələr, biz tamamilə sağalma, 5 il və üzəri yaşama imkanlarını az gördüyümüzə görə və bu cür xəstələrin yaxşı müalicə imkanları olmadığına görə həmin dövrdən qalma bir yanlış anlayış var ki, artıq xəstə 4-cü mərhələdirsə, bunu heç həkimə aparmağa da dəyməz, müalicə etməyə də dəyməz, çünki burada nəticə almayacaq. Amma bugünkü reallıq çox fərqlidir. Hal-hazırda sümük metastazı, yoğun bağırsağın, qaraciyər metastazı olan, süd vəzinin sümük metastazı olan kifayət qədər xəstə var ki, 5 ili, 7 ili, hətta 10 ili adlayan, yaşayan xəstə qrupu var. Yəni, burada artıq 4-cü mərhələ anlayışı bizim üçün dəyişir. Burada yeni ortaya gəlir, 4-cü mərhələdir xəstəlik, amma bu 2-ci klinik qrupdur. Müalicə oluna biləcək şəxs qrupundadır. Bu xəstələrin yeni ümididir, yeni müalicə imkanlarıdır. Yəni, sizin də diaqnozunuzda 4-cü mərhələ yazılıbsa, bu rəqəmi oxuyub əsla və əsla panik olmayın, ümiddən düşməyin, çünki sizin üçün həqiqətən yeni imkanlar var. Doktor, bəs hansı müalicə imkanları var? Nələri etmək olar bu xəstələr üçün? Bu xəstələr üçün metastaz anlayışı ümumiyyətlə necə baş verir ondan başlasaq, metastazın baş verməsi üçün şiş hüceyrəsi ana başladığı orqandan, həmin o şiş toxumasından qopmalıdır, qan damarına və ya limfa sisteminə düşməlidir. Buradan yol gedərək tamamilə kənar başqa bir orqana, ağciyərə, qaraciyərə, sümüyə, beyinə, hər hansı bir orqana o yolla gedib, orada oturub, o orqan tərəfindən qəbul edilməli, orada yaşayıb çoxala bilməlidir. Yəni, metastazın baş vermə mexanizmində əsas məsələ o qan damarında və immun sistemində gedərkən bizim immunitetimiz güclü olur. Əksər xəstələr niyə metastaz vermir? İmmun sistemləri o qədər güclüdür ki, həmin o qan dövranına düşmüş hüceyrəni orqanizm tanıyır, yad bir, belə deyək, orqanizmə yad düşmən kimi qəbul edir və onu məhv edir. Metastaz baş vermədən həmin proses yarıda dayanır. Kimlərdə ki, həmin hüceyrə yolla gedir, çatır, getmək istədiyi hər xərçəngə görə də hədəf metastaz orqanları fərqlidir, həmin orqana çatır, bu dəfə ikinci bir mexanizm olmalıdır. Hüceyrənin ətrafında ciddi qan damarı yaranmalıdır ki, o angiogenez prosesi deyirik, o hüceyrə qidalana bilsin. Və xərçəng hüceyrələrinin qəribə bir maskalanma xüsusiyyəti var. Özünü, hüceyrəni örtən qatı, gəlib çatdığı orqanın xüsusiyyətlərinə oxşatmağa çalışır. Yəni, orqanizm elə bilir ki, bunun öz hüceyrəsidir. Məsələn, bir qaraciyərə süd vəzi xərçəng hüceyrəsi gəlib, özünü orada qaraciyər hüceyrəsi kimi maskalayır və qaraciyər elə bilir ki, öz hüceyrəsidir. Kömək eləyir ki, o çoxalsın, onun qan damarları artsın, qidalansın. Biz bu mexanizmlərə təsir edərək xərçəngin metastaz verməyini və ya baş vermiş metastazın böyüməyini ləngidə bilərik. Yəni, immun sistemi qaldırmaqla
qan damarlanma prosesini ləngitməklə və həmçinin də həmin şiş hüceyrəsinə aid bəlli bir hədəf hüceyrələr varsa, o hədəflərə yönəlik dərman verməklə, yəni bu xərçəngin ağıllı davrandığı nüanslara tip ondan daha ağıllı davranaraq çarə edə bilir. Necə maraqlıdır, doktor. Biz keçən dəfə də sizinlə bu haqda danışanda izləyicilərimiz yazmışlar ki, ümumiyyətlə xərçəng necə yaranır, necə düşür mənim bədənimə, hardan gəlir, necə yaranır, doktor? Əslində, xərçəng hüceyrəsi belə deyək də bu tam səbəbi öyrənilməmiş bir sahədir. Amma kənardan gəlmir, amma mexanizm doktor? Bundan ibarətdir ki, bu bizim öz hüceyrəmizdir. Normalda bir hüceyrə bölünür, qaraciyərdə hüceyrə çoxalır, yenə qaraciyər hüceyrəsi yaranır. Yəni başladığı hüceyrənin eyni tipində olur. Biz ana və qız hüceyrəsi adlandırsaq, qız mütləq anaya oxşamalıdır. Bu xərçəng baş verən zaman bölünən yeni yaranan hüceyrə artıq əvvəlki hüceyrəyə oxşamır. Yəni ona nə qədər oxşamırsa, o qədər bədxassəli olur. Məsələn, xəstələrin yanlış bildiyi bir şey var, dərəcə deyirlər, grade. Hüceyrənin grade-i nədir? Başladığı hüceyrəyə oxşama həddi. Nə qədər oxşamırsa, nə qədər aşağı differensiasiyadırsa, grade 3-dürsə, o qədər aqressiv şişə olur. Nə qədər başladığı hüceyrəyə bənzəyirsə, bu xərçəngin gedişatı mülayim olur. Və başlayan hüceyrə bölünərkən niyə əvvəlkinə oxşamır? Bunun bir sıra səbəbləri var. Məsələn, kanserogen amil dediyimiz amil təsir etdiyi zaman yeni yaranan hüceyrənin əvvəlkinə oxşamama riski var. Və yaxud mutasiyalar dediyimiz orqanizmdə baş verən genetik dəyişikliklər zamanı bölünən hüceyrə əvvəlkinə oxşamamaq kimi bir qabiliyyətə malik olur və bunlar nəticədə xərçəngə gətirib çıxarır. Və bir də belə bir detal var, bütün bədənimizdə digər hüceyrələrin bəlli bir bölünmə sayı var. Sayı normadan artıq olduqda orqanizm tərəfindən o yeni yaranan hüceyrələri öldürmə qabiliyyəti var. Yəni, mənə tutaq ki, bugün çalışmaq üçün 5 hüceyrə lazımdırsa, 7-si yarandısa, orqanizm o ikisini məhv edə bilir. Şiş hüceyrələri orqanizmin o məhv etmə xüsusiyyətinə qarşı da bir davamlılıq yaranır. Ona görə də şişin ölçüsü kontrolsuz böyüyə bilir. Doktor, o zaman deyə bilərik mi ki, əslində hər gün bizdə xərçəng hüceyrələri bəli, yaranır, bəli, hər gün yaranır. Bəli, elədir və hər birimizin immun sisteminin yüksək olmağı, kənar radiasiyalara, zərərli maddələrə az məruz qalmağımız bizi xərçəngdən qoruyur bugün. O zaman immuniteti aşağı olan insanlar var. Misal üçün, qitsdən əziyyət çəkən insanlar var. Onlarda xərçəng daha çox olur. Deməli, kimin immuniteti aşağıdırsa, onlarda xərçəng hüceyrəsinin inkişaf etməsi o qədər daha asan olur, doktor. Bəli, və buradakı immunitet anlayışı bizim bildiyimiz ay soyuq dəydi, halsız bəli. Oldum, tez-tez xəstələndim deyə deyil. Daha bir hüceyrə səviyyəsində immun mühafizə hüceyrələrimiz var ki, onların miqdarının və fəallığının aşağı olmağıdır. Və bugün onkologiyanın gəldiyi ən yaxşı müalicə üsulları bəli. Məhz orqanizmin öz immun hüceyrələrinin sayını artırmaqla verdiyi müalicədir ki, bu daha effektli olur. Çox maraqlıdır, doktor. Bəs deyir ki, artıq bir xəstə 4-cü mərhələ xərçəngdədir. Hansı müalicə üsullarını təklif edirsiniz? Bu xəstədən xəstəyə dəyişirmi? Təbii ki, bu xəstədən xəstəyə çox dəyişir, xərçəngin növündən çox dəyişir, bəli. Verdiyi metastazların sayından dəyişir. Ümumiyyətlə, metastaz anlayışını biz öyrənərkən belə bir ifadə işlədirik. Əgər metastazın sayı azdırsa, oligometastatik deyirik. Bu xəstələrdə hədəf sadəcə uzun yaşatmaq deyil, həm də xəstəliyə tam qalib gəlmək. Məsələn, süd vəzi xərçənginin sümük metastazı 5-7-dən azdırsa, biz buna oligometastatik deyirik. Bunlar metastazı olmayan süd vəzi xərçəngi xəstəsi kimi müalicə olur və tam sağalır. Baxmayaraq ki, başlanğıcda metastazı var idi. Və yaxud yoğun bağırsaq xərçənginin 1-2-3 sayda qaraciyər metastazı varsa, bunlar da metastazı olmayan xəstə kimi sonda tam sağala bilirlər. Biri də var çox saylı metastazı olan xəstələr, bunlarda İlkin məqsəd həyat keyfiyyətini yaxşılaşdırmaqdır, ikinci məqsəd ömrünü uzatmaqdır. Yəni, daha öncəki illərdə əgər hər xərçəng diaqnozu qoyulan şəxsin 5 il yaşama rəqəmi faizi statistik olaraq çox aşağı idisə, bugün hər 3 xəstədən ən azı ikisi 5 il və üzərində yaşayır və bunların əksəriyyəti metastatik xəstələrdir. Yəni, bu, bugünkü tibbin onkologiyada edə biləcəyi inqilabdır. Təbii ki, biz heç bir xəstəni istəmərik ki, metastatik mərhələdə görək. Bunun üçün çağırış edirik ki, vaxtında gəlin, erkən müayinə olunun, amma sizdən asılı olan və ya olmayan səbəblərdən xəstəliyiniz gecikibsə, bu zaman, məhz bu zaman ümitsiz olmayın. Çünki əksər xəstəliklərdə hətta
ən çətin müalicə olunan ağciyər xərçəngində belə 4-cü mərhələdə bugün immunoterapiya, target terapiya sayəsində çox yaxşı nəticələr var. Mənim hər zaman deməkdən qürur duyduğum baş beyin metastazı ilə 4 ilin üzərində yaşayan bir dayı xəstəmiz, 2 il yarımdır yaşayan Arif, buradan onu salamlamaq istəyirəm. Düşünün, yəni ağciyər xərçəngidir, beyin metastazı var. Bu adam artıq 3-cü ildir problemsiz yaşayır, işində, gücündə normal həyatını davam edir. Hansı ki, çox-çox uzun illər öncə bu bizim üçün yəni inanılmaz və kim desə buna inanmazlıq möcüzə və fantastika olardı. Kimi gələr. Hazırda telefon xəttində həkim Pərvanə Rüstəmovanın pasientidir. Sabahınız xeyir. Alo, sabahınız xeyir. Özünüzü təqdim edərdiniz? Aysel Mahmudovadır. Danışan Pərvanə xanımı xəstəyə yaxınıq. Sizin ananızı Pərvanə xanım müalicə edir, Aysel xanım? Bəli, bəli, anam müalicə edir. Necə oldu Pərvanə xanımı seçdiniz? Pərvanə xanımla bizim tanışdığımız 2018-ci ildən bəri, yəni o illərdən bəri biz onun xəstəsiyik. Yəni bir gözəl həkim kimi, Sabahlı həkim kimi, gözəl ana kimi biz onu tanıyırıq. Tanışdığım sadəcə nəticələri etdiyi müalicələr yöntəmindən biz onunla yaxınlaşmışdıq. Həyəcanlısınız. Aysel xanım, hazırda elə studiyamızın qonağı Pərvanə Rüstəmovadır. Həkiminizi də salamlaya bilərsiniz. Salam, salam Pərvanə xanım, xoş. Salam Aysel, salam. Aysel xanım, hazırda ananızın vəziyyəti necədir və hansı xərçəngdən əziyyət çəkir? Anam axırıncı, 4-cü dərəcəli endometrom adenokarsinomadan əziyyət çəkir. Vəziyyəti yəni belə normal həyat tərzindədir. İşində, gücündə davamlı gedir. Artıq 4 ildir müalicə alır Pərvanə xanımın yanında. Rutin olaraq, yəni normaldır. Belə həyati göstərişlərin yaxşıdır. Təşəkkür edirik bağlandığınıza görə. Çox sağ olun. Baxın, elə bir nümunə. 4-cü mərhələ xərçəng xəstəliyindən əziyyət çəkən bir pasientiniz və 4 ildir müalicə alır. Və çox adam, yaxşı bir nəticədir. Xanım, buradan salamlayıram onu. İşləyir, bağçada uşaqlarla işləyir və işində gücündədir. Heç bir həyat keyfiyyəti düşməyib. Bu bizim üçün çox önəmlidir. Bəli. Xəstənin ciddi metastazları var idi. Dönəm-dönəm müalicələrini dayandırırıq hər şey yaxşı olduğu halda. Xəstəliyi təkrarladığı halda yenidən başlayırıq və bu insanın çox ciddi ümidi var, həvəsi var, yaxşı bu olmağa inamı var. Doktor. Çox önəmlidir və o mənə güc verir ki, hər dəfə xəstəlik olur, yəni onkologiyada heç nə 100% sənin planladığın kimi getmir. Bəzən plandan kənar çox şeylər ortaya çıxa bilir və ya hər hansı bir problem yaşanır, xəstənin stresi olur, immun sistemi zəifləyir və xəstəliyin qayıtmağı hallarını görürük, residivləri və o zaman xəstə yenidən qalib gələcəyinə inamla təklif elədiyi müalicəyə başlayanda, yəni sənin üçün uğur budur. Çünki normalda nədir? Bir dəfə kimyoterapiya prosesini keçmiş şəxsi ikinci dəfə gəl bu yolu keç demək çox çətindir. Çünki kimyoterapiyanın yan təsirlərini nə qədər azaltmağa çalışsaq da saç dökülməsi kimi, halsızlıq kimi, bulantı kimi əlamətləri təkrarlayan müalicələrdə yenə də görülə bilir və bu insanı o müalicəyə, o çətinliyə nə razı salır? Əldə etdiyi nəticə, qalibiyyət və bir yeni olacaq uğur, bəli, yeni olacaq təkrar uğura ümid. Çox maraqlıdır. Doktor, bir sual da vermək istəyirdim sizə. Baxın, qeyd etdiniz ki, təkrarlaya bilər, amma önəmli odur ki, həkiminə güvənəsən və həkimin tövsiyə etdiyi müalicəni qəbul edəsən. Ən çox uğuru nə zaman əldə edirsiniz və indiyə qədər ən uzun müddət yaşayan metastaz xəstəsi neçə ildir? Hal-hazırda mənim şəxsi təcrübəmdə 12 ildir sümük metastazı ilə və son 4 ili eyni zamanda ağciyər metastazı olan bir südvəzi xərçəngi xəstəmiz var. Yəni onun nəticələri çox yüksəkdir. Ondan qalan 4-cü mərhələ bağırsaq xərçəngi xəstəmiz var. 7-ci ilini yaşayır. Metastatik mədə xərçəngimiz var. Bu da çox nadir görünən hallardandır. Metastatik olduğu halda belə 5-ci ili artıq biz keçdik. Yəni bu böyük uğurlar sayılır bu qrup xəstələr üçün. Hansı xəstələrdə belə yaxşı nəticələr əldə etmək mümkündür? Yəni, bu uğurun əsas səbəbləri nələrdir? Əsas səbəbləri vaxtında müayinədir. Yəni, sən müayinə olunmadan sənin metastazın çox böyük ölçüdə aşkarlana bilər və sənin həyat keyfiyyətini, həmin orqanın işini poza bilər, o sənin müalicə almağına mane ola bilər. Qan dəyərlərin o qədər pisləşər ki, həkim sənə heç bir müalicə verə bilməz. Yəni, bizim xəstələrə çağırışımız nədir? Onkoloji diaqnozla tanış olduğunuz andan itibarən
həkiminizin qurduğu plan, həmin o rutin kontrol rejimindən çıxmamaq. Yəni, sizə deyilən vaxtda müayinə olunmadığınızda nə isə gözdən qaçırmaq ehtimalımız çoxdur. Yəni, sağlamlığına diqqət edib, vaxtında kontrol müayinəni keçən xəstənin metastazı olsa belə çox erkən aşkarlaya bilirsən və erkən aşkarladığın zaman yenə əlin güclüdür. Necə ki, xərçəngi erkən aşkarlayanda tam sağala biliriksə, metastaz üçün də eyni şey keçərlidir. Bir metastaza verəcəyimiz müalicə, taktika fərqlidir. Əsas açar 50, budur 30, mu, doktor? 40, bəli. Birinci açar odur, ikinci açar inamdır, insanın öz psixoloji durumudur, immun sistemini yüksək saxlamaq üçün elədiyi, məsələn, bir standart hərəkətlərdir. Biz xəstələrə nə önəririk? Yeməyinə diqqət et, təmiz havada gəz, bədbin mühitdən uzaq ol, gülümsə, heç səbəb olmasa belə sən gülümsə, orqanizmi bilmir, sən doğrudan mı gülürsən, yalandan mı onu imitasiya edirsən və sən güldüyün zaman nə olur? Xoşbəxtlik hormonları artır, beyin elə bilir ki, sən yaxşısan və səni yaxşı olmağa köklüyür. Yəni, həqiqətən burada bu şeylər çox önəmlidir və təbii ki, doğru müalicə bunu əsas tuturam. Yəni, doğru müalicəsiz bunları edərkən də nəticə ala bilmirik. Sizə bir sürprizimiz var Pərvanə xanım. Sizcə nə ola bilər? Kən xan, bu üç veriliş o qədər məni təəccübləndirmisiniz ki, artıq həqiqətən təsəvvür eləmirəm. Yəni. Və o zaman gəlin sürprizi izləyək. Buyurun. Hər kəsə Türkiyədən salamlar. Doktor Pərvanə xanımın cəhdi və xəstələrə yanaşması çox gözəldir. Sevimli ədəbiyyatı təqib edən bir həkim olaraq onu təqdir edirəm. Azərbaycanda belə çalışqan, xəstələri məmnun edən onkoloqlar məni qürurlandırır. Professor Dr. Necati Alqış, tibbi onkologiya uzmanı, Sağlıq Elmləri Universiteti, Dr. Əbdürəhman Yurtaslan Onkologiya Xəstəxanası, tibbi onkologiya klinikası. Bəli. Ay. Türkiyədən. Çox təşəkkür edirəm. Bəli. Həqiqətən Türkiyədən tibbi onkoloji tibbi onkologiya uzmanı professor həkim Necati Alqış Pərvanə Rüstəmova haqqında öz yüksək fikirlərini qeyd etdi. Çox şad oldum. Hamımızın hoca deyə biləcəyi ən Bəli. Ali dərəcədə hörmətimiz olan bir professordur. Necati hocaya burdan qucaq dolusu salam deyirəm. Əslən Azərbaycan kökənlidir və Azərbaycan həkimlərinə öz dəstəyi ilə seçilən biridir. Onkologiya sahəsində kifayət qədər hörmətli bir şəxsdir və onun belə yüksək qiymətləndirməyi məni çox qürurlandırdı. Təşəkkür edirəm ki, xanım. Yəni, belə bir bu ana şahid olmaq çox özəl idi, çox xoş oldu. Və gözləmirdiniz, doktor? Heç, yəni. Bəli. Necati həkimlə əlaqə saxladıq, onunla yazışdıq. Çox təşəkkür Sizin edirəm. Sizin haqqınızda çox yüksək fikirləri çox var bu professorun və efirdə səsləndirməyimizi də istədim. Təşəkkür edirik Necati Alqışa da. Bunun üzərinə bir cümlə deyim. Dünən bir xəstə mənə mesaj yazıb, keşkə telefonum olsa onu sizə göstərsəm, Türkiyəyə cərrahi əməliyyatı orada olub, kontrola gedib, dərhal mənə mesaj yazıb ki, doktor, burdan həkimim sizə qucaq dolusu salam dedi. Dedi, doktorun sənə çox yaxşı baxmış, səni necə qorumuş, yəni qoruyucu kimyaterapiya verdik, dəstək müalicələri və xəstə çox şükür, süd vəzi xərçəngidir, bugün hər şey qaydasındadır. Yəni, belə geri dönüşlər almaq çox özəldir, çox Təbrik xoşdur. Təbrik edirik siz də, doktor. Hər halda Türkiyədə onkologiya sahəsində bu qədər önəmli şəxslərdən biri olan bir professorun azərbaycanlı onkoloq haqqında bu qədər yüksək fikirlər səsləndirməsi Azərbaycan səhiyyəsi adına bir qürurdur. Biz xoşdur. Də sizinlə qürur duyduq. Doktor, oktyabr ayı süd vəzi xərçəngi ilə mübarizə aidi. Mən istərdim bu haqda da fikirlərinizi paylaşardınız. Bəli, hər zaman bunu qeyd edirsiniz ki, mütləq bir mamoqrafiya müayinəsindən keçmək lazımdır. Əgər süd vəzi xərçəngi 0-cı mərhələdə aşkar olunarsa, müxtəlif rəqəmlər deyirlər 96%, 98%, hətta tam sağalma belə mümkündür qeyd edirlər. Bu zaman bizə izləyicilərimiz yazırlar ki, axı mamoqrafiya müayinəsi bir şua müayinəsidir, burada biz rentgen qəbul edirik, heç bir şikayətim yoxdursa durduq yerdə niyə gedim rentgen şuası alım, doktor? Əslində doğrudur, burada insanların təlaşı anlaşılandır. Amma hər zaman mən belə bir ifadə işlədirəm. Biz xeyir və şər, bəd, ziyan və fayda
haqqında balanslı bir tərəzi düşünsək, mamografiya müayinəsində aldığımız şüanın bizə zərəri, biz xərçəng olarıqsa yaşayacağımız çətinlikdən qat-qat azdır və orada aldığımız radiasiya bir dəfə Bakı-İstanbul reysində uçmaq kimi bir şeydir. Hamımız əmin olun ki, il ərzində bir neçə dəfə səyahət edirik və həmin səyahətlər zamanı daha çox radiasiyaya məruz qalırıq. Nəyin ki, biz bu radiasiyanı öz sağlamlığımızı qorumaq üçün alarıqsa, bu daha doğru, daha məntiqli davranış ola bilər. Bir səyahət üçün, xoş istirahət üçün gedərkən aldığımız radiasiyanı heç birimiz hesablamırıq. Heç birimizin ağlından da keçmir. Amma niyəsə söhbət mamografiya və yaxud bizim elə xəstələrimiz olur ki, kompüter tomografiya müayinəyə göndərir ki və deyir ki, axı mən şualanacam. Mən deyirəm ki, keşkə sənin xərçəng xəstəsindən deyirik. Ömrün o qədər uzun olsun ki, həmin şuadan yaranan xəstəliyi biz görə bilək. Yəni, bəzən şualanma bizə dərhal xəstəlik yaratmır. Çox-çox uzun illər sonra, çox-çox yüksək dozalar toplanarsa problem yaradır bunlar və indiki müasir cihazların radiasiya dalğa belə deyək, verdiyi radiasiyanın miqdarı daha azdır, hansı ki faydalılıq əmsalı çox daha yüksəkdir. Yəni, bir xərçəngi aşkarlamağın verdiyi, bu yaxınlarda bizim də 38-37 yaşında mamografiyada aşkarladığımız erkən xərçəng xəstələri oldu. Düşünün ki, bu xəstə qorxsaydı, mamografiyadan keçməsəydi, o şiş ələ gələn hala gəldiyi zaman artıq gecikmiş olur. Yəni, burada mamografiyada məqsəd heç bir şikayəti olmayan xanımda çox ultrasəs müayinəsi ilə, əl ilə aşkar edə bilmədiyimiz ölçüdə kiçik törəmələrin tapılması və yaxud tapılmamasıdır, təbii ki. Yəni, bəzən xəstələr qorxur ki, biz mamografiyaya gedəcəyik, 100% bizdə nəsə tapacaqlar. Xeyr, əzizim. Bu elə deyil. Yəni, olmayan patologiyanı həkim ora tapıb zorla, montajla yerləşdirə bilməz. Yəni, sizdə bir xəstəlik varsa ortaya çıxacaq. Olmadığı halda bunu görməyəcəyik və kimlər mamografiyaya getməlidir? Yaşı 40-dan yuxarı deyir əksər ədəbiyyatlar, amma Azərbaycan və Türkiyə toplumu üçün bu yaş 35-ə qədər düşürülə bilər. Çünki bizdə gənc xanımlarda südvəzi xərçənginin rast gəlmə tezliyi təəssüf ki, çox yüksəkdir. İkinci, öz birinci dərəcəli qohumlarında xərçəng neçə yaşda baş veribsə, həmin şəxslər həmin yaşdan 10 yaş daha erkən müayinələrə cəlb edilməlidir. Məsələn, anası, xalası 40 yaşında xərçəng olmuş bir xəstə artıq 30-35 yaşından daha ciddi müayinələrə cəlb olunmalıdır. Genetik mutasiyası olan şəxslər daha ciddi müayinələr olunmalıdır. Eyni zamanda bunlar xərçəng riski olan şəxslərdir. Oktyabr ayı, çəhrayı oktyabr dediyimiz südvəzi xərçəngi ilə mübarizə ayında isə məqsəd heç bir riski olmayan, heç bir xərçəng risk qrupunda olmayan şəxslərin belə screening deyək, seçmə, ələmə aparılmaqla onlarda olan xərçənglərin tapılmağıdır. Çox təəssüf ki, hər il bizdə də bu müayinələr zamanı heç ağlına gəlməyən şəxslərdə, heç bir şikayəti olmayan, əlinə törəmə gəlməyən kifayət sayda xanımlarda südvəzi xərçəngi aşkarlanır. Bununla bağlı da ayrıca suallarım olacaq Pərvanə xanım. Çox üzr istəyirəm. Hazırda telefon xəttində sizin başqa bir xəstəniz var. Salam xanım. Əleyküm salam. Sabahınız xeyir. Əlbəttiniz xeyir, hər vaxtınız xeyir. Pərvin xanım hazırda studiyamızın qonağı, sizin həkiminiz Pərvanə Rüstəmovadır. Çox yaxşı, çox yaxşı. Xoş gördük Pərvanə xanım sizi də. Həyəcanlısınız Pərvin xanım hiss olunur. Pərvin xanım necə oldu Pərvanə xanımla tanış oldunuz? Bu qədər onkoloqun içində məhz Pərvanə xanımı seçdiniz. 2021-ci ildə oldu. Mənim səhhətimdə problem yaranmışdı. Ona görə Türkiyəyə üz tutdum. Orada da Profesör Gül Başaran onkoloq. Onun qəbulunda oldum. Orada müayinə oldum və mənə irəli mərhələ südvəzi kanseri diaqnozu qoyuldu. Sonra mən vətənə qayıtmalıydım, amma burada da heç kəsi tanımırdım. Həmin o Profesör Gül Başaran mənə dedi ki, sizin orada gənc olmasına rəğmən yetənəkli bir doktor var, onkoloq var, Pərvanə Rüstəmova və beləcə mənim yolculuğum Pərvanə xanımdan belə başladı. 2021-ci ilin fevral ayından çox uzun, məşəqqətli bir yol keçdik. İndi Allaha həmd olsun, hər şey qaydasındadır. Rutin kontrollara gedirəm.
Hər şey yaxşıdır. Amma mən bu həyatda heç nə, yəni hər şeyin təsadüfdən yox, nəsə bir hikmətin olduğuna inanıram. Və bu xəstəlik də həmçinin, mən heç üsyan etmədim. Düşündüm ki, nəsə burada bir hikmət var. Həm də qazandıqlarım çox oldu bu xəstəlikdən sonra. Onlardan biri də Pərvanə xanımdır. O həm gözəl doktordur, amma həm də dəyərli bir insandır, dəyərli bir xanımdır. Həmişə yanımızda oldu. Mən öz adıma deyirəm, amma düşünürəm ki, bütün xəstələr bu qənaətdədirlər, onun xəstələri. Təəssüflər olsun ki, mənim özümdən sonra da yaxın ətrafımda bir neçə bu xəstəliklə rastlaşan xanımlar oldu. Mən onları da könül rahatlığı ilə Pərvanə xanıma tövsiyə elədim ki, ora getsinlər, yönəltdim daha doğrusu və onlar da ən az mənim qədər məmnundular. Pərvanə xanım bizlə xəstə, pasiyent, xəstə həkim münasibətindən əlavə, həm də elə bil bizə bir ailəmizdən biri oldu. Çox cana yaxın xanımdır, çox dəstək oldu. Mən də hamı kimi xəstəliyim dönəmində araşdırırdım bu internet üzərindən. Hər bir irəli evrə olduğuna görə, yəni çox belə şaşqın idim də. Amma doktor mənə dedi ki, bir dəfə ona dedim bu, yəni fikirlərimi onunla bölüşdüm. O da mənə dedi ki, siz gec qalmış, amma şanslı xəstələrdənsiniz. Bu söz mənə çox türklər demiş ki, iyi gəldi. Pərvanə xanım haqqında çox danışa bilərəm, vaxtınızı almıram. Ona, özünə və ailəsinə ən gözəl şeyləri arzulayıram və ümid edirəm ki, və ümid edirəm, yox, əminəm ki, o çox-çox irəlilərə gedəcək bu öz sahəsində və millətim adına da çox sevinirəm ki, belə bir həkimimiz var. Düzdür, heç kəsə bu xəstəliyi arzulamıram, amma həyatda heç kəs heç nədən sığortalanmayıb və kiminsə qapısını bu xəstəlik döyür. Arzu edirəm ki, xəstələr bax belə həkimlərlə rastlaşsınlar. Təşəkkür edirik, Pərvin xanım, çox sağ olun. Hər şeyin ən gözəlinə layiqsiniz. Çox təşəkkür edirəm. Bu qədər xəstə məmuniyyətini qazanan bir həkimsiz doktor. Çox şanslıyam, həqiqətən çox təşəkkür edirəm. Xəstəmizin də dediyi kimi, dəyərli bir türk hocamızın yönləndirdiyi xəstə idi bizə və özünün də dediyi kimi, sümiyyə metastatik süd vəzi xərçəngi idi. Amma az öncə qeyd elədiyim kimi, oligometastatik metastazların sayı çox az idi deyə biz burada tam sağalmağa nail olduq. Xəstə uğurla müalicəsini başa çatdırdı, cərrahi əməliyyatını oldu, radioterapiyasını aldı. Hal-hazırda praktik sağlam şəxslərdən heç bir fərdi yoxdur. Artıq 3 ildir. Bəli. Metastatik xəstə 3 ildir heç bir problemi olmadan normal kontrollarını davam edir. Və əminəm ki, çox-çox uzun illər Pərvin xanımın öz pozitivliyi, inamı, inancı sayəsində hər şey onun üçün də, digər xəstələrimiz üçün də daha gözəl olsun. Mənim də ən güc aldığım məhz belə xəstələrdir ki, başlayanda ümidsiz, çətin, tutunmağa bir, belə deyək, budaq axtaran, amma sonda qucaqlaşıb, öpüşdüyümüz, səmimi münasibətimizin yarandığı belə dostluqlara yol açır. Yəni, məhz bunun da başlanğıcı 4-cü evrə, yəni ileri evrə dediyi məhz 4-cü mərhələ xəstəlik idi və bugün artıq 3 il keçib, biz bu mərhələni unutmuşuq. Biz hal-hazırda normal kontrollarını davam edən sağlam bir şəxs kimi həyatımızı davam edirik. Doktor, hərbi həkim tip xidməti polkovniki Anar Məmmədov sizin haqqınızda demişdi ki, Pərvanə xanım xəstələri ilə o qədər doğmalaşır ki, kiminin qızı olur, kiminin bacısı olur. Bu qədər böyük ailənin bir üzvü olmaq sizə çətin deyil ki? Çox çətindir. Əslində necədir? Çox böyük ailəniz çox var əslində. Çox böyük ailəm var. Hər Bəli. Birinə sonsuz sevgi, qucaq dolusu hörmətimi göndərirəm. Bəli. Bəzən evdə öz övladlarımı ayırdığım zamandan belə kəsərək onlara verirəm. Çünki mən işimi çox sevirəm. Çalışdığım xəstə xəstələrə faydalı olmaq duyğusu məni çox xoşbəxt edir. Həqiqətən bunu məni tanıyan hamı bilir, işkolik deyə də hərdən öz aramızda zarafat edirik. Amma bu reallıqdır və o ailənin bir üzvü kimi hər kəsə qarşı da mənim bildiyim, bilmədiyim, tibbin bugün imkan verdiyi bütün hədlərdə köməkçi olmağa çalışıram. Keşkə hər kəsdə də Pərvin xanım kimi, Ayselin anası kimi şanslı olaq və digər xəstələrimiz kimi. Təbii ki, bəzən alınmayanda da biz də çətinlik çəkirik və o ailə üzvləri inanır və əmin olur ki,
alınmamağı belə bizdən asılı deyil. Həkim hər şey etdi, bəli, olmadı. Və bu mənim üçün çox belə özəl bir an olur. 2 il xəstəliklə, metastatik ağciyər xərçəngi ilə mübarizə apardığımız bir dayı rəhmətə getdi. Onun rəhmətə getdiyindən 1 il sonra oğlu mənim portretim olan bir xalça toxutdurub təşəkkür hədiyyəsi kimi gətirmişdi ki, doktor, siz bizim ailəmizin ən dəyərli üzvüsüz. Düşünün, yəni bu çox fərqli bir duyğudur. Mən bu halı yaşadığım üçün qəribə oluram, pis oluram, amma bu da sevginin başqa bir göstəricisidir ki, yəni hal-hazırda müalicəmiz davam etdiyi üçün yox. Burada artıq səmimi, inam, bağlar ortaya girir. Minnətdarlıqdır. Bir neçə gün sonra ad gününüz olacaqdı, doktor. Özünüzü nə arzu edirsiniz? Əslində, bütün xəstələrimə də, özümə də, bütün insanlığa da can sağlığı arzu edirəm. Birinci, canın sağlam olduğu zaman sənin əldə edə bilməyəcəyin uğur yoxdur. Birinci, ən əsası can sağlığıdır. İkinci, sevdiklərinin yanında olmağıdır. Sevdiklərinə kömək edə biləcək gücünün olmağıdır. Maddi, mənəvi, psixoloji, sən güclü olduğun zaman ətrafında ən sevdiklərini qoruyub saxlaya bilirsən və uğur, şans, yəni bunlar həyatımızda olsun. Çünki həm sağlam, həm hər cür təminatlı şəxslər belə uğur və şans yanında olmayanda istədiyi nöqtələrə gedib çıxa bilmir. Özümə can sağlığı və övladlarımın uğurunu görmək bunu arzu edirəm. Bəli, biz də sizə bunları arzu edirik, doktor. Allah sizə can sağlığı, uzun ömür, bol enerji versin ki, bundan sonra hələ neçə-neçə xəstələrin ümid yeri olasınız, nə qədər hələ müalicələr olunsun və uğurlu nəticələr sizə arzu edirəm. Ailəniz günü-gündən daha da böyüsün. Əslində, xanımın da qeyd etdiyi kimi, heç kəsə bu xəstəliyi arzu etmirik, amma heç kəs də xərçəng xəstəliyindən sığortalanmayıb. Hər birimizi gözləyə bilər, amma bu zamanda doğru bir həkim edək, uğurlu bir nəticə olsun. Gəldiyinizə görə təşəkkür edirəm. Çox sağ olun. Bir ay boyunca bizimlə olduğunuza görə də çox sağ olun, çox Pərvanə xanım. Sonda mən də oktyabr ayından hər kəsin faydalanmağını, müxtəlif klinikalarda çox saylı aksiyalar var. Yəni buna qoşulmağınızı, öz sağlamlığınıza diqqət etməyinizi arzu edirəm hər kəsə. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Avropa və Amerika Onkoloqlar Cəmiyyətlərinin üzvü onkoloq Pərvanə Rüstəmova idi. Əgər həkimlə əlaqə saxlamaq istəsəniz, 055-753-3599 nömrəsinə zəng edə bilərsiniz. Efirimiz isə davam edir. Efirdə sağlam səhətin saatıdır və qonağımız tibb xidməti polkovniki ümumi cərrah Anar Məmmədovdur. Xoş gəlibsiniz, doktor. Xoş gününüz olsun, çox sağ olun. Necəsiniz, Anar doktor? Min şükür, bu günlərimizə şükür. Hər zaman yaxşı olun. Doktor, biz bugün sizinlə hərbi həkim peşəsi haqqında söhbət aparacaq. Çox maraqlıdır hərbi həkim peşəsi. Həm hərbin, həm də tibbin birləşdiyi bir peşədir. Bu peşənin əsas özəllikləri nələrdir, doktor? Çox maraqlı sualdır, Könül xanım. Sözün açığı, ümumiyyətlə, həkim peşəsi çox məsuliyyətli, çox bir insani bir peşədir. Hərbi həkim olmaqsa, mən deyərdim ki, məsuliyyətin kvadratıdır. Məsuliyyətin kvadratıdır, çünki hərbiçi olaraq həm də həkim olmaq çox böyük bir məsuliyyət daşıyır insan hərbi həkim olduqca. Ən birinci yerdə məsuliyyət, ikinci yerində vicdan və vətənpərvərlik. Bu üç xüsusiyyəti, bu üç keyfiyyəti mən deyərdim ki, öndə görürəm. Bir hərbi həkim nə qədər hərbçi olur, doktor? Yəni, hərbi tərəfi nə qədər olur? Kifayət qədər. Kifayət qədər. Hətta bizim oxuduqca bir zarafatlarımız var idi. Deyir, həkim olmaya bilərsən, ancaq hərbiçi olmalısın. Bu qədər önəmlidir hərbi bəli, tərəf. Bəli, olmalıdır. Həkim kimi də, hərbiçi kimi də, yəni ilk növbədə əmrləri tabi olmalısan və özüm də əmr etməlisən, etməyi bacarmalısan. Bu zaman keçdikcə bir həkimin xarakterinə də təsir edirmi? Nedir? Hərbi həkimlər necə olurlar, doktor, adətən xarakterəcə? Xarakterci, cəsur,
çətin bir situasiyada, çətin bir məqamda, qısa bir zamanda situasiyanı analiz edərək bir qərar qəbul etməyə malik olan bir insanlar olur. Yaxşı hərbi həkim olmaq üçün bir insanda hansı xüsusiyyətlər olmalıdır, doktor? Birinci növbədə insan olmaq lazımdır. Ən birinci, mən düşünürəm ki, insan olduqda bütün peşələrə yiyələnmək olur. İnsaniyyət, məhsuliyyət və vətənpərvərlik. Düşünürəm ki, bax, bunlar olmalıdır. Bir hərbi həkimin mülki həkimlən əsas hansı fərqləri var? Sözün açığı sizə deyim ki, mülki həkim də hərbi həkim kimi bir çox bir məsuliyyətli peşədir və hərbi həkimin mülki həkimdən bəlkə də fərqləndiyi elə onun hərbiçiliyidir. Yəni, hər zaman çətin əmrlərdə olduqda onu icra etməyə hazırdır və canından belə əsirgəməməyə hazırdır. Bütün halda hərbçiliyin gətirdiyi bir məhdudiyyət olur. Bir nizam var, bir sistem var. Hansı çətinliklər yaradır, doktor? Hansı məhdudiyyətlər yaradır? Ən böyük məhdudiyyət odur ki, lazım olduğu anda sən ailəndən, evladlarından uzaq olursan, lazım olduğu anda onların, belə deyim, böyüməsində mi, onların tərbiyəsində mi iştirak etmirsən? Çünki gecə və gündüz xidmətdə işdə olursan. Bəs qohumlar arasında necə qarşılanır? Hər halda qohumların da xeyir şərişində tam qatıla bilmir hər bir həkimlər. Bəli, bəli, bəli. Bu böyük problemdir. Bu böyük problemdir. Mən sizə deyim ki, ilk növbədə təzə-təzə xidmətə başlayanca cavan bir leysinada olduğunu da qohumlar bəlkə də inciyirdi məndən. Sonradan artıq ucu öyrəşdilər. Qəbul etdilər, razılaşdılar. Ancaq böyük problemdir. Yəni, xeyir şərdən demək olur ki, çox vaxtı məhrum olursan, yəni özü çatdırıb iştirak edə bilmirsən. Neçə il doktor hərbi həkimi kimi xidmət elədiniz orduda? Mən ümumiyyətlə hərbisi kimi 86-cı ildən xidmət eləmişəm. Hərbi həkim kimi 86-92-də Sankt-Peterburq Hərbi Tibb Akademiyanı bitirəndən sonra 92-ci ildən 2019-cu ilə qədər hərbi həkim kimi fəaliyyət göstərdim. 32 il yarımdan bir az çox. Maşallah. Və doktor, illər sonra, belə deyək də, artıq Azərbaycan Tibb Universitetinin nəzdində hərbi tibb fakültəsi açıldı. Bu fakültənin açılması yadınızdadır mı, doktor? Çox, necə xatırlayırsınız? Çox gözəl xatırlayıram. Bu dəqiqə bu fakültənin birinci, ikinci buraxılışının məzunları Azərbaycanın, Bakının ən tanınmış, ən gözəl ixtisaslı həkimləridir. Adlarını çəkmək... Məsəl üçün, Elnur Əkbərov, məsəl üçün, Anar Rəhimov, məsəl üçün... Elgün Səmədov. Elgün Səmədov, bəli, bəli. Yəni, çox adları çəkmək olar. Həqiqətən də çox adları çəkmək olar. Və doğrudan da Azərbaycan təbabətinin elitasını təşkil edirlər, mən düşünürəm. Mənim düşüncəmcə. Bəs o fakültənin açılması nə verdi Azərbaycan səhiyyəsinə, doktor? Çox böyük yerləşlər verdi. Belə deyim sizə, müharibə şəraitində olan dövlət üçün hərbi tibbi kadrlar hazırladı və gördüyümüz kimi bizim vətən müharibəniz zamanı bizim hərbi həkimlər, həmin o tibb fakültənin məzunları çox böyük cəsarətlə iştirak etdilər. Və Allah cəmi bütün şəhidlərimizə rəhmət eləsin. Şəhid olan həkimlərimiz oldu, xüsusən də sırf o hərbi tibb fakültənin məzunları oldu. Və həkimdə olaraq, felşirdə olaraq onların içində tibb fakültənin məzunları var idi. Və hərbi tibb fakültəsinin məzunları həqiqətən 2-ci Qarabağ müharibəsində, vətən müharibəsində çox gözəl iştirak etdilər, doktor. Çox böyük xidmətləri oldu. Məhz onların sayəsində şəhid sayı bu qədər çox, indikindən çox olmadı. Anar Rəhimovun adını qeyd etdiniz, doktor. Onun tələbəlik illərini xatırlayırsınız mı? Bəli, xatırlayıram.
tələbəlik illərində, kursant illərində, hətta internatura keçdiyi zamanlarda xatırlayıram. Çox gözəl, çox ünsiyyətçili, çox güləriz bir insan idi və sonradan Gülhana Əskəri Tibb Akademiyasında oftalmologiya üzrə uzmanlığı bitirdikdən sonra, qayıdıb gələndən sonra bizdə Anar Quliyevin rəhbərliyi altında çalışdılar birgə. Hərbi oftalmologiya kimi bir, necə deyim sizə, kafedra deyim, bir klinika deyim, yaratdılar. Bəli. Hal-hazırda ikisi də təqaüddədir, ikisi də əməklidir, ancaq yenə də ikisinin də adı yüksəklərdən gəlir. Azərbaycan oftalmologlarının cəmiyyəti arasında hər iki anarımızın adı çox uzalardan gəlir. Doktor, Anar Rəhimovun bu qədər uğurlu bir mütəxəssis olacağına inanırdınız? Təbii ki, təbii ki. Çox bacarıqlı bir, tələbə illərindən deyirəm, çox bacarıqlı bir gənc idi. Və düşünürdüm və inanırdım ki, həqiqətən də belə yüksəklərə qalxacaq. Və efir vasitəsilə də salamlayırıq. Doktor, digər tələbələriniz haqqında da danışmağınızı istəyərdim. İlgün Səmədov haqqında. Ən sevimli, bugün ən yaxşı mütəxəssislərdən biridir. Ən sevimli tələbələrimdən biridir. Tələbə deyəndə artıq o tələbələrdəndir ki, müəllimlərin çoxdan artıq oraya keçib. İlgün insan kimi çox gözəl bir insandır və mütəxəssis kimi həqiqətən də çox böyük bir yüksəkliklərə çıxıb, artıq 3 dənə, 4 dənə ümumi cərrah adı çəkiləndə Azərbaycanda, Bakıda onlardan biri Elgün Səmədovdur. Emin Bayramov da var, onu da salamlayırıq və Bəli. Anar Aslanovun da adını qeyd etmək istəyirəm. Təbii ki. Bəli, çünki Anar Aslanov 2-ci Qarabağ müharibəsi zamanı Gülhanə Hərbi Tibb Akademiyasındaydı. Müharibənin ilk günlərindən ölkəyə qayıtdılar, iştirak etdi, nə qədər yaralılarımıza dəstək oldu və bugün yenə Silahlı Qüvvələrin Baş Klinik Hospitalında mütəxəssis kimi fəaliyyət göstərir. Elədi. Doktor, ümumiyyətlə, hərbi tibb fakültəsini bitirən həkimlərdə hansı daha çox üstün özəlliklər olur? Dediyim kimi, peşəsinə sadiqlik, məsuliyyət, vətənpərvərlik, zirvələrə qalxma şansları, belə deyim, şansları. Çox-çox üzr istəyirəm. Buyurun, əlbəttə ki, əlbəttə ki. Doktor, bugün də hərbi tibb fakültəsində təhsil alan onlarla tələbələr var. Əlbəttə ki, onların da ən böyük arzusu yaxşı mütəxəssis kimi yetişməkdir, orduya xidmət etməkdir. Bəli. Onlara nələri tövsiyə edərdiniz? Nələrə diqqət etsinlər? Birinci, can sağlığı. Bəli. Çünki insan sağlam olduqda bütün zirvələrə qalxa bilir. Möhkəm olsunlar, sənətlərinə tam şəkildə yiyələnsinlər və gələcək üçün uzmanlıq zirvələrinə yüksəlsinlər, mütəxəssis olsunlar, öz üzərlərində daim işləsinlər. Doktor, bir də Gülhanə Hərbi Tibb Akademiyası ilə bağlı sizə sual vermək istəyirdim. Nə qədər xidməti oldu bu qurumun Azərbaycan üçün? Nə qədər əhəmiyyəti var? Çox böyük xidmətləri oldu. Mən sizə deyim, yüksək səviyyəli mütəxəssislərin hazırlanmasında Gülhanə Hərbi Tibb Əskəri Tibb Akademiyasının çox böyük rolu oldu. İlk öncədən qərb yönümlü, bu Sovet sistemindən fərqli olaraq qəlb yönümlü, subutlu təbabət anlayışı olan mütəxəssislər sırf QATA-da, yəni Gülhana Əskəri Tibb Akademiyasında yetişdirildi və bizim Azərbaycanın ilk öncə də hərbi təbabətin, ondan sonra ümumiyyətlə Azərbaycan təbabətin inkişafında böyük rol oldu. Bəli, hətta misal üçün uzman plastik cərrah Mahir Əliyev də Gülhanə Hərbi Tibb Akademiyasının məzunudur. Efir vasitəsilə onu da salamlayırıq. Bəli, onun da 2-ci Qarabağ müharibəsində çox böyük xidmətləri oldu. Doktor, bundan sonra da əməkdaşlığa ehtiyac varmı Gülhanə Hərbi Tibb Akademiyası ilə sizcə? Düşünürəm ki, bəli. Düşünürəm ki, bəli. Düzdür, Gülhanə Əskəri Tibb Akademiyası biraz formatın, fəaliyyət formatını dəyişdirib. Hərbi status artıq götürülüb. Hərbi status götürülüb, Gülhanə Eğitim və Araşdırma Xəstəxanasıdır. Yenə də böyük bir tədris ocağıdır. Böyük bir tədris ocağıdır
həmin tədris ocağında düşünürəm ki, uzmanlığı keçmək yenə də böyük şərəfdir və bizim Azərbaycan üçün faydalı olacaq. Son bir sualla da söhbətimizi yekunlaşdıraq, Anar doktor. Hərbi forma hərbi həkimlərin hamısında var. Bir həkim üçün hərbi formanın hansı yeri var? Hətta geyinməsə belə, şkafda saxlasa belə. O, necə deyim, bir vizit kartı kimi olmalıdır. Düşünürəm ki, hərbi geyim formasının hərbi həkim üçün çox böyük önəmi var. Niyə geyinmirlər? Geyinirlər. Geyinirlər, çox belə həvəslə də geyinirlər, çox... Tərxis olunanlar da, doktor. Olur. Olur. Mən sizə deyim, mən... Niyə olur, doktor? Darıxdıqları üçün geyinirlər arada bir. Başqa bir şey deyim sizə. Uzun illər xidmətdən sonra, xidmətdən təxris olunduqda, hərbi geyim formanın daşınma hüququ ilə təxris olunur əksəriyyət bizim zabitlərimiz, bizim hərbi həkimlərimiz. Bəli, bəlkə də nostalji hissləri keçirdiyinə görə geyinirlər. Ola bilsin. Arada özünüz də geyinirsinizmi, doktor? Mən təxris olunduqdan sonra hərbi geyim formasını sırf vətən müharibəsi zamanı geydim. Çünki mən və digər təxris olunmuş hərbi həkimlər hamımız bir nəfər kimi müharibənin ilk günündən Silahlı Qüvvələrin Baş Klinik Hospitalına döndük və əlimizdən gələn bütün yardımları orada elədik. Həmin dövrdə bəli, mən hərbi geyim formasını geydim. Çünki o mənim hüququm idi və biz o müharibə üçün hazırlanmışdıq və o müharibənin acılarını da biz çəkməliydik, onu da çəkdik. Sevinclərini də biz çəkməliydik, onu da çəkdik. Və həmin müharibə dövründə mən hərbi geyim formasını əvvəldən axıra kimi geymişdim. Şərəflə də daşıyırdım. Əyninizdə olanda ən çox nə hiss edirsiniz, doktor? Baxın, deyək ki, geyinsə səkirər. Ən çox hiss etdiyiniz hansı duyğu olur? Hal-hazırda nostalji. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız tibb xidməti polkovniki, ümumi cərrah Anar Məmmədov idi. Efirimiz isə davam edir.